Ermənistanda keçirilən parlament seçkilərinin nəticəsi onu göstərir ki, Paşinyan və onun deməli başçılıq etdiyi partiya tək başına olaraq hökuməti formalaşdıra bilər. Əslində bu faktı Mərkəzi Seçki Komissiyasının sədri də təsdiqləyib. Bu da ondan xəbər verir ki, indiki iqtidar digər partiyaların nümayəndələrini hökumətin formalaşmasına dəvət etməyəcək. Nikol Paşinyanın rəhbərlik etdiyi partiya 71 və yaxud 72 deputat üzvü olacaq və onlar da Ermənistanın ümumiyyətlə dövlətin idarə edilməsində, parlamentdə qanunların qəbul edilməsində və bir sıra digər qanunverici addımların atılmasında üstünlüyə malik olacaqlar. Politoloq İlqar Vəlizadə hesab edir ki, müxalifət Paşinyanın hökuməti tək başına formalaşdıracağının fərqindədir. Buna görə də müxalif partiyalar müxtəlif yollarla siyasi vəziyyəti qarışdırmaq istəyəcəklər. Hətta hazırda onlar buna hazırlıqda görürlər. Növbəti aylarda bu mübarizə daha çox hüquqi siyasi müstəvidə aparılacaq, nəinki parlament müstəvisində. Çünki hüquqi siyasi müstəvidə hələ də yəni keçən aylarda, illərdə başlanmış cinayət işləri çox güman ki, davam edəcək. Bu cinayət işləri Koçaryanla bağlı Sarkisyanın ətrafdakıları və çox güman ki, Sarkisyanın özüylə bağlı ola bilər. Politoloq hesab edir ki, digər siyasi partiyaların nümayəndələrinin hökumətdə təmsil olunmaması Paşinyana ölkəni asanlıqla idarə etmə üstünlüyü yaradır və o üstünlükdən istifadə edəcək. Nərgiz Elmanqızı, Samir Göylərli, Space Xəbər.